Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə daxil olan məlumat əsasında isə Sınıq Körpü Gömrük Postunun itqal nəzarəti zonasında Gürcüstandan ölkəmizə gələn Azərbaycan vətəndaşının idarə etdiyi VAZ-21074 markalı nəqliyyat vasitəsinə gömrük baxışı keçirilib. Yoxlama zamanı avtomobilin ön sağ və sol qanadlarının içərisində gömrük nəzarətindən gizlədilən 38 ədəd mobil telefon, mobil telefonlar üçün nəzərdə tutulan 36 ədəd adaptor, 19 ədəd qulaqçıq, 34 ədəd qutu və 30 ədəd batareya aşkar edilib. Fakt araşdırılır.